Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Aziz hanımlar, aziz bacılar, biz bugün inşallah güzel ahlaktan danışacağız. Allah Teala bizim peygamberimizi Kur'an-ı Kerim'de belə təsvir edir. Estaizu billah ve inneke le ala hulqin azim. Heç şübhəsiz ki, ey peygamber, sən ən yüksək əxlaq üzrəsən. Hazreti Peygamberin əxlaqi xüsusiyyətləri Kur'an-ı Kerim'də digər xüsusiyyətləri ilə müqayisədə daha qabarıq göstərdi. Çünki insanı cəmiyyət arasında hörmətə mindirən, insanı cəmiyyət arasında nüfuza mindirən onun əxlaqıdır. Bu baxımdan bizim Peygamberimiz alemlere rahmet olarak gönderildi. Rahmet ancak müsbet keyfiyetleri özünde ihtiva eden bir hususiyettir. Rahmette zulm olabilmez. Rahmette hesed olabilmez. Rahmette yalan olabilmez. Düşünende ne kadar sizin ağzınıza pis, menfi ahlak normaları gelirse, rahmet bu normalardan uzaqdır. Peygamberimiz de bu dünyaya gönderilme məqsədini belə ifadə etmişdi. Şübhəsiz ki, mən gözəl əxlaqı tamamlamaq üçün göndərim. Hədisdir. Şübhəsiz ki, mən gözəl əxlaqı tamamlamaq üçün göndərildim. Həzrət Peygamber İnsanlara təkcə Allah'ın təlimlərini dillə çatdırmırdı. İnsanları Allah'ın dininə sözlü təbliğlə gətirmirdi. Həm də özünün davranış və əxlaqi xüsusiyyətləri ilə onlara təsir edirdi. Əxlaq qədər insana təsir edən ikinci heç bir faktor, amil yoxdur. Əgər biz kamilləşmək, Allahın istədiyi insan olmaq istəyiriksə, Həzrət Peyğəmbərin yolu ilə getməliyik. Həzrət Peyğəmbərin yolu ilə getmək, təkcə əqidə və ibadətdə onun yolu ilə getmək deyildir. Həzrət Peyğəmbər təkcə yaxşı abid və ya əqidə ustadı deyildir. O həm də əxlaqlı bir insan. Deməli, Həzrəti Peyğəmbərin ibadəti bizə necə nümunə edirsə, əqidə anlayışını biz necə özümüz üçün nümunə götürürüksə, onun əxlaqını da bu şəkildə özümüzə nümunə bilməliyik. Deməli, Peyğəmbərin yolu ilə getmək, yəni Peyğəmbərin sünnəsi ilə getmək, təkcə ibadətlərdə, ibadət alimlərində, müəyyən anlayışlarda Peyğəmbər kimi olmağa çalışmağı ifadə eləmir. Həm də xüsusən Peyğəmbər kimi əxlaqlı olmağı ifadə edir. Məşhur alimlərdən Misirli Məhəmməd Qəzali özünün Qurana münasibət kitabında belə bir hadisədən söz açır. Deyir, bir dəfə mən Əl-Cəzairdə dərs deyərkən bir tələbə yaxınlaşıb dedi ki, Peyğəmbər nə deyinərdi? Mənə bunu öyrədi. Mən də dedim ki, ay bala, sən niyə gəlib soruşmursan ki, Peyğəmbər necə əxlaqa sahib idi? Peyğəmbər insanlarla necə davranırdı? Niyə gəlib onun paltarını məndən soruşursan? Niyə Peyğəmbər deyəndə onun zahirini biz özümüzə nümunə götürürük? Məyər Peyğəmbər əxlaqı ilə, davranışları ilə bizim üçün nümunə deyil. Niyə biz Peyğəmbər necə yeyib elə yeyirik, necə yatıb elə yatmağa cəhd göstəririk, necə namaz qılıb onun kimi qılmağa çalışırıq? Nə gözəl, bu gözəldir. Amma niyə biz Peyğəmbər insanlarla necə davran, bunu özümüzə nümunə götürmürük? Sünnəyə riayət etmək, həm də Peyğəmbərin əxlaqına nümunə etməkdir. Bu baxımdan, əziz xanımlar, biz hər hansı bir işi etmək istədikdə və yaxud hər hansı bir sözü demək istədikdə
özümüzə bu sualı verməliyik. Peyğəmbər mənim yerimdə olsa bu sözü deyərdi mi? Peyğəmbər mənim yerimdə olsa bu cür davranardı mı? Və yaxud mən bunu edərkən, bu sözü söyləyərkən Peyğəmbər yanındadırsa, onun vəziyyəti necə olardı? Buna münasibəti, reaksiyası necə olardı? Biz həyatda müxtəlif statuslara sahib insanlarıq. Ailədə statusumuz fərqlidir, işdə statusumuz fərqlidir. Ailədə ailə başçısı ola bilərik və yaxud övlad ola bilərik və yaxud işdə müdür ola bilərik və yaxud işçi ola bilərik. Əgər cəmiyyət içərisində isə, ailə içərisində isə, deməli, başqa insanlarla ünsiyyətdəyik, onlarla bir yerdəyik və istər-istəməz bizim davranışlarımız, münasibətlərimiz ortaya çıxar. Bu zaman hər hansı bir addımı atmaq istədiyimizdə dərhal özümüzə sual verməliyik ki, mən bir ata olaraq bu işi görmək istəyirəm. Peyğəmbərimiz bunu etmişdir və ya Peyğəmbər mənim yerimdə olsaydı bir ata kimi davranardı mı? Bax, sual bu cür qoyulmalıdır. Əgər sual bu cür qoyulmazsa, onda Həzrət Peyğəmbəri yolu ilə düzgün getmək mümkün deyildir. Əksər hallarda görürük ki, müəyyən müsəlmanlar Peyğəmbərin sünnəsi ilə getdiyini iddia edirlər. Buna şübhə eləmirik. Amma bu sözü tez-tez gündəmə gətirən bəzi insanlarda mübahisə ədəb ərkanına rast gələ bilmirik. Və yaxud bu insanlar özlərindən olmayanları lənətləyirlər və yaxud müəyyən pis adlarla çağırırlar. Heç düşünmürlərmi ki, Həzrət Peyğəmbərin yolu ilə gedən insan bu məsələlərdə də Peyğəmbərə oxşamalıdır. Peyğəmbər əsla bu cür davranmamışdır. Mən Peyğəmbər Əleyhisselamın həyatına dair çoxlu mütaliələr edirəm. Həzrət Peyğəmbərin kiminləsə kobud danışmağına dair bir faktda da olsa rast gəlməmişəm. Peyğəmbər sərt danışır, qətiyyətli danışır, amma Peyğəmbər kobud və qaba danışır. Və Peyğəmbərin kiminsə üstünə qışqırdığına dair heç bir faktda rast gəlməmişəm. Peyğəmbər qışqırsın, gəl gədə! Nə deyirsən? Belə şeyə rast gəlməmişəm. Çünki bunlar əxlaqa zidd hərəkətlərdir. Peyğəmbər bu cür etsəydi, Quranda onun haqqında sən şübhəsiz ki, ən yüksək əxlaq üzrəsən ayəsi gələrdi. Gəlməzdi. Allah da peyğəmbərliyi kimə verəcəyini daha yaxşı bilir. Həzrət Peyğəmbər Peyğəmbərlik gəlmədən əvvəl nə qədər əmin, yəni etibarlı, dürüst adını qazanmışdısa, Peyğəmbərlik gələndən sonra əxlaqca Quran olmuşdu. Həzrət-i Aşədən soruşurlar ki, Peyğəmbərin əxlaqı haqqında bizə danışa bilərsənmi? Deyir, siz heç Quran oxumursunuz. Onun əxlaqı Quran idi. Yəni, Həzrət Peyğəmbər canlı Quran idi. Biz, bəzi alimlər Quranın üç formasından danışırlar. Deyirlər ki, vizual Quran var, bu kainatdır. Kainata nəzər saldıqda hər yerdə Allahı görürük, bu vizual Qurandır. Yazılı Quran var ki, hər kəsin evində, rəflərdə, kitabxanalarda olan Qurandır. Bir də praktik Quran, əyani Quran. Bu bizim üçün Peyğəmbərdir. Peyğəmbər canlı Qurandır. Biz indiki dövrdə Quranımızın canlı formasını itirmişik. Vizual Quran kainat yerində durur. Yazılı Quranlar qiyamətə qədər də qalacaqdır. Heç kim o Quranlara toxuna bilməz. Bəs praktik cəhətdən əyani olmaq baxımından biz canlı Quranıq mı? Yox. Bax, Quranımızın bu hissəsini biz itirmişik. Həzrət Peyğəmbər təkcə əxlaqi davranışları ilə kifayətlənmirdi. Əxlaqca bizə nümunə olmurdu. O həm də istəyirdi ki, onun ətrafındakılar əxlaqlı olsunlar. Ona görə onlara tez-tez tövsiyələr verirdi. Mən sizə indi Peyğəmbərimizin səhabələrdən Muaz İbni Cəbələ verdiyi tövsiyəni oxumaq istəyirəm. Muaz İbni Cəbəl rəvayət edir ki,
bir dəfə Peyğəmbər mənim əlimdən yapışdı və biz bir qədər yol getdik. O mənə dedi, ey Muaz, sənə Allahdan qorxmağı, doğru danışmağı, sözünü tutmağı, əmanətə xəyanət etməməyi, xəyanəti bir qarağa qoymağı, yetimə rəhim göstərməyi, qonşuluq hüququnu qorumağı, haqqını qorumağı, qəzəbinə hakim kəsilməyi, yəni qeyzivi boğmağı, mülayim danışmağı, hər kəsə salam verməyi, Quran üzərində düşünməyi, ahirəti sevməyi, hesaba çəkilməkdən qorxmağı, gözəl şəkildə bir iş görməyi tövsiyə edirəm. Ey Muaz, sənə bir müsəlmanı söyməyi, yalancıya doğru, doğruya yalancı deməyi, ədalətli böyüyə qarşı çıxmağı, yer üzərində pozukluq, fitnə, fəsad çıxarmağı qadağan edirəm. Elmas hər zaman Allah'ı zikrinə. Bir günaha yol verdiyində dərhal tövbə et. Günahın gizlidirsə, gizli tövbə et, açıqdırsa, açıq tövbə et. Görürsünüzmü, bu tövsiyələrin böyük əksəriyyəti əxlaqla bağlıdır. Çünki bir insanı İmanı, müminliyi Allahla onun arasında olan bir şeydir. Çünki mən onun namaz qılarkən nə hiss elədiyini, oruç tutarkən bunu səmimiyyətlə mi tutub, yoxsa tutmuyor. Bütün bunları bilməyi mümkün deyil. Bu qəlb məsələlərdir, onu Allah bilir. Amma bir insanın necə insan olmağı, onun özünü necə aparmağıyla, necə danışmağıyla bilinir. Bunlar da İslamda əxlaq anlayışına daxildir. Kimlərsə bizə deyərlər ki, onlar səhabələrdir, onlar o Allahın rəsuludur, biz hara Allahın rəsulu olmaq hara, biz hara Peyğəmbərin dövründəki insanlar kimi olmaq hara, dövr körranıbdır, hər yeri fitnə fəsad bürüyüb, günah çoxalıbdır, biz belə ola bilmərik. Biz onlara deyirik ki, doğru deyirsiniz. Heç səhabələr də Peyğəmbər kimi ola bilməmişdilər. Və elə zənn etməyin ki, Peyğəmbərin dövründə hər şey güllü gülüstanlı, bağlı bostanlıydı. Peyğəmbərin dövründə də cəmiyyət pis idi, günah edənlər vardı, bizimkindən daha pis şəkildə günah edirlər. Dövrümüzdə də bəli dövr körlanıb, zamanə körlanıbdır, insanlar günah edirlər, yalan norma halına gəlib və sahibə baxır. Amma əxlaq qaydaları dəyişməyib ki, yox, dəyişməyib. Quran-ı kərim dəyişdirilməyib ki, dəyişdirilməyib. Peyğəmbər bir nümunə olaraq öz yerini başqasına tərk etməyib ki, yox, etməyib. Deməli, bizi biz edəcək, əxlaqlı edəcək təlimlər yerində durur. Bizdən tələb olunan budur ki, biz o təlimlərdən yapışaq. Yapışdığımız zaman əxlaqımız da gözəlləşsin. Peyğəmbərin də zamanında günah vardı, amma insanlar Qurandan yapışdılar, Peyğəmbərin yoluna getdilər və beləliklə doğru yola çıxdılar. İndi də Quran var, Peyğəmbərin yolu var. Tələb olunan nədir bizdən? Onlar kimi iradəli olmaq və bu ipdən yapışa bilmək. Çox vaxt bizim fiziki həyatımızı məhv eləyən xəstəliklərlə məşğul oluruq. Yəni, bədənimizi məhv eləyən və yaxud bizi fiziki olaraq öldürən hər bir xəstəlikdən qorxur və onlara qarşı mübarizə aparırıq. Lakin elə xəstəliklər də vardır ki, o insanın əbədi həyatını məhv edir. Təkcə fiziki həyatını yox, ahirət həyatını məhv edir. Bu, pis əxlaqdır. Belə xəstəliklərin başında pis əxlaq gəlir. Buna görə biz daha çox diqqətimizi bu xəstəliklərə verdiyimiz kimi həm də nəyə verməliyik? Mənəvi xəstəliklərə. Məsələn, sümük xəstəliyi bizi əgər sümüyümüzü məhv edirsə və yaxud qaraciyər xərçəngi bizi fiziki olaraq öldürürsə, pis
pis əxlaq həm bizi bu dünyada öldürür, həm də ahirətdə öldürür. Buna diqqət etmək lazımdır. Həzrət Peyğəmbər gözəl əxlaqla bağlı bir sıra hədislər söyləmişdir. Gəlin onların bir neçəsinə nəzər salaq. Məsələn, Peyğəmbərimiz deyir ki, qiyamət günü ən çox sevdiyim və mənə ən çox yaxın olan şəxslər əxlaqca ən yaxşı olanlar olacaqdır. Kimin ki, əxlaqı yaxşıdır, qiyamətdə onları mən daha çox sevəcəyəm, mənə daha sevimli olacaqlar və mənə daha yaxın olacaqlar. Yenə başqa bir hədisdə bizim Peyğəmbərimiz buyurur ki, mən haqlı olduğu halda mübahisəni kəsən şəxsə cənnətin bir kənarında, zarafata da olsa yalan danışmayan şəxsə cənnətin ortasında, əxlaqını gözəlləşdirən şəxsə isə cənnətin ən yüksək yerində bir ev, güşə söz verirəm. Bütün bu üç məsələ, mübahisə məsələsi haqlıdır, amma mübahisəni kəsir. İkincisi, zarafata da olsa yalan danışmaq. Üçüncüsü isə əxlaqını gözəlləşdirir. Bütün bunlar əxlaqi məsələlərdir. Və Peyğəmbərimiz söz verir. Mən zaminəm deyir. Yenə bir hədisdə oxuyuruq ki, Peyğəmbər əleyhissəlam buyurur. Allah İbrahim əleyhissalama belə vəhy elədi. Ey dostum, kafirlərlə də olsa əxlaqını gözəlləşdir. Və belə olsa sən cənnətə xeyirxah insanların qapısından daxil olarsan. Kim əxlaqını gözəlləşdirərsə, ona verdiyim sözü tutacaqam. Bu söz hansı sözdür? Mən onu qiyamət günü ərşimin, yəni taxtımın kölgəsində tutduracaq, onu özümə daha çox yaxınlaşdıracaq. Yəni, ona əzab verməyəcəyəm, onu sevimli bəndəm kimi cənnətimə daxil edəcəyəm. Başqa bir hədisdə oxuyuruq ki, müminlərin iman baxımından ən kamili, əxlaqca ən gözəl olanıdır. Sizin ən yaxşınız ailəsi ilə yaxşı keçinəndir. Ailəsi ilə yaxşı davranandır. Yenə bir hədis, çox maraqlı bir hədisdir, onu sizlər üçün oxuyum. Peyğəmbərimiz buyurur ki, Allah Taala sizin aranızda ruzini necə bölübsə, əxlaqı da elə bölmüşdür. Allah dünyanı sevdiyi insana da, sevmədiyi insana da verər. Yəni, hər kəsə dünyanı verər. Amma dini ancaq sevdiyi insana verər. Elə ki, bir insana dini verdi, onu sevər. Canımı əlində tutan Allaha and olsun ki, qəlbi və dili düzəlmədikcə bir insan düzəlməz. Əlindən qonşularının zar ağladığı kəs iman etməmişdir. Peyğəmbərimiz davam edir. Allah günahı günahla silməz, günahı yaxşı əməllə silər. Hədis başa çatdı. Bir dəfə Peyğəmbərimiz hələ İslamı qəbul etməmiş bir qəbilə başçısına belə demişdi. Sən Allahın gözəl görünüş bəxş elədiyi bir insansan. Elə isə əxlaqı və özü düzəldi. Allah sənə vəzifə verir, gözəl qeyim verir. Allah bunu edir. Sənə isə nə qalır? Əxlaqı düzəlmək. Görünüşün necə gözəldirsə, əxlaqın da elə gözəl olsun. Bu baxımdan bəzi alimlər əxlaqa belə tərif vermişlər. Əxlaq bir insanın daxili görünüşüdür. Daxili aləmdir. Zahiri bəllidir, paltarla, üz cizgiləri ilə, bədən quruluşu ilə ölçülər. Amma o insanın daxili əxlaqı ilə ölçülür.
İbn Abbas bildirmiştir ki, her bir tikilinin, binanın bir özlü olur. İslam'ın özlü ise güzel ahlaktır. Hadislerin birinde Luğman'ın oğlu ile arasındaki bir diyalogdan söz açılır. Oğlu atası Luğman'a deyir: "Ey ata, insandaki hansı xüsusiyyət daha yaxşıdır?" deyib dindarlıq. Oğlu soruşur: "Bəs hansı ki xüsusiyyət daha yaxşıdır?" Deyir ki: "Dindarlıq və var dövlət." "Bəs hansı üçüncü xüsusiyyət daha yaxşıdır?" Deyir ki: "Dindarlıq, var dövlət və həya." Oğlu dördüncünü soruşur: "Bəs dördüncü, dörd hansı xüsusiyyət daha yaxşıdır?" Loğman deyir ki: "Dindarlıq, var dövlət, həya və gözəl əxlaq." Beşincini soruşur. Deyir ki: "Dindarlıq, var dövlət, həya, gözəl əxlaq və səxavət, yəni əl açıq olmaq, cömərd olmaq." Deyir: "Atam, bəs altı hansı xüsusiyyət daha yaxşıdır?" Loğman da deyir ki: "Oğlum, əgər bu beş xüsusiyyət insanda cəmlənərsə, o paklanar, Allahın dostuna çevrilər, şeytandan da qorunar." Göründüyü kimi, Loğmanın oğluna dediyi tövsiyələrinin üçü gözəl əxlaqla bağlıdır. Gözəl əxlaqla bağlıdır. Biz əxlaqlı olmaq üçün nəfsimizə bizə əxlaqı qazandıracaq əməlləri yükləməliyik. Gözəl əxlaqa sahib olmaq üçün əxlaqlı insanların əhatəsində olmaq lazımdır. Çünki insan kimin təsirində qalırsa, ona çevrilir. Bu baxımdan bizim Peyğəmbərimiz demişdi ki, ancaq möminlə dostluq edin, o sizin çörəyinizi təqva sahibləri yesin. Və yenə başqa bir hədisində deyir ki, insan öz dostunun dini üzrədir, elə isə kiminlə dostluq etdiyinizə diqqət yetirin. Bu baxımdan biz elə insanları özümüzə dost seçməliyik ki, o insanlar bizə ancaq müsbət enerji versinlər, özlərinin müsbət keyfiyyətləri ilə bizi bəzəsinlər. Əgər biz mənfi xüsusiyyətləri daha çox olan insanlarla dostluq edəcəyiksə, özümüzdən asılı olmayaraq onların təsirinin altında qalacaq. Məsələn, müşahidə olunan haldır ki, bir çox hallarda qeybət olunan insanın necə qeybətini edirik? Eşidirik ki, filan kəs filan şey edir, eşitmişik. Yığışırıq bir araya, başlayırıq adam haqqında danışmağa. Müzakirə keçir artıq qeybətə. Görürsən də filan kəs niyə belə edib. Halbuki heç birimiz gedib məsələni yerində öyrənməyib, müqayisələr aparmayıb, tərəfləri dinləməyib, elə başlayırıq bilmədən hücum eləməyə ki, filan kəs o tansın, yerə girsin, bu da bunu elədi. Halbuki yalnız qulağımıza nəsə gəlib çatıb. Olan arasında məsələn, əvvəlcədən bu məsələyə diqqət yetirən birisi də varmış. Ki, xasiyyəti nə idi? Bir xəbər gələndə dəqiqləşdirmədən danışmamış. Daha sonra gəlib deyəndə ki, filan kəs belə elədi. Çünki görünür, onun üzrü var. Bəlkə onu bu addım atmağa müəyyən məsələlər vadar edir. Niyə onun haqqında pis düşünürsün? Amma həmin adam təkdir. O qeybət eləyən çevrə genişdir. Müəyyən vaxtdan sonra o da olur onların tayıdır. Artıq həssaslıq itir, həmin o məsələlərdəki diqqətlilik özünü qeybətə verir və s. və laxır. Mən bir tanış adam, bir dost var idi. Bir dəfə söhbət edəndə deyir, bilirsən, filan kəsin telefonu itir. Deyirəm, yox. Deyir, ya gün, deyirəm, bax, mən indi onunla danışdım. Deyir, valla, mən zəng eləyirəm, o götürmür. Mən də deyir, düşündüm ki, deyək, telefonu itir. Görün, nə qədər hüsnü zən. Dönüm, yox, narahat olma, itməyibdir.
Biri mən deyə düşündüm ki, onu avtobusda uğrayıblar, həmin vaxtda çoxlu telefonlar var mənim avtobuslarda uğrayıblar. Üstlüsəndir, o mənim üçün bir nümunə oldu, yaşlı bir adam idi. Tam götürdüm ya, beynimin bir güşəsinə yazdım ki, bir insan haqqında üstlüsən belə olunur. Səbirli olma. Bu baxımdan mümin insanlar, sələf-i salihin, belə bir deyim yayılmışdı onların arasında. Bizə bir qardaşımızın hansısa xoşa gəlməz əməl işlədiyi xəbəri çatanda biz onun üçün 70-dən artıq üzr tapırıq. Bəlkə buna görə edib, bəlkə buna 70-dən artıq. Amma indi elə bir dövrdəyik ki, elə bir vəziyyətdəyik ki, təəssüf ki, kimsə bizə bir xəbər gətirəndə araşdırmadan dərhal bir məhkəmə qurulur. Bir məhkəmə qururuq və başlayırıq həmin adamın arxasınca danışmağa. Son olaraq mən sizə Qur'an-ı Kerimdə müminlərin yaxşı xüsusiyyətləri haqqında nələrin deyilməsi barədə danışmaq istəyirəm. Çünki Allah Taala Qur'an-ı Kerimdə Rəhmanın qulları, müminlər bunlardan danışır, onların xüsusiyyətlərini sadalayır. Biz Qur'ana nəzər saldıqda görürük ki, Qur'an hər birimizdən indi sizə deyəcəyim əxlaqi xüsusiyyətləri tələb edir. Birincisi, Allah istəyir ki, çox həya edək. İkincisi, islahla, yaxşılaşdırma ilə çox məşğul olaq. Üçüncüsü, az danışıb, çox iş görək. Dördüncüsü, çox səbirli olaq. Beşincisi, narazı olmayaq. Ey, narazı gəzməyək, narazı insanlar var. Hər şeydən narazıdırlar, giləylənirlər. Sonra Allah istəyir ki, şəfqətli olaq. Allah istəyir ki, lənət etməyək, söz söyməyək, dedikodu eləməyək, söz gəzdirməyək, qeybət etməyək. Allah istəyir ki, tələskən, kəm hövsələ olmayaq. Allah istəyir ki, həsəd aparmayaq. Allah istəyir ki, insanlara əziyyət etməyək. Doğru danışaq, lüqarlı olaq, çox şükür edək. Həm insanlara təşəkkürümüzü bildirək, minnətdarlığımızı bildirək, həm də Allah Taalaya çox-çox şükür edək. Allah istəyir ki, mülayim olaq. Allah istəyir ki, iffətli olaq. Allah istəyir ki, xəsis olmayaq. Allah istəyir ki, onun yolunda sevək, onun yolunda sevməyək. Yəni, sevgimiz də, nifrətimiz də Allah üçün olsun. Allah istəyir ki, mübahisə eləməyək. Allah istəyir ki, insaflı olaq. Allah istəyir ki, üzr istəyək, həm də üzrxahlığı qəbul edək. Allah istəyir ki, hey özümüzü qınayaq, tənbih eləyək. Allah istəyir ki, biz yaxşı bir işlər gördükdə, onun qarşılığını ummayaq. Və nəhayət Allah Taala istəyir ki, biz ondan çox bağışlanma diləyək, Allahı tez-tez xatırlayaq. Allah Taala hər birinizdən razı qalsın.